Mən və dostlarım Instagram sosial şəbəkəsində özümüzü cinsazlıq kimi təqdim edirdik və bizimlə görüşmək istəyən şəxslərə Qanlı Göl massivində, yəni sahibsiz evlərə salaraq döyüb alçalıcı hərəkətlər edirdik, telefona çəkirdik, üstündə olan qiymətli əşyalarını və pullarını alırdı. Biz videoları o məqsədlə çəkirdik ki, əgər həmin şəxs bizim haqqımızda polisə şikayət edərsə, biz də həmin videoları sosial şəbəkələrdə yayaq. 20-yə yaxın şəxsi həmin Qanlı Göl ərazisində sahibsiz evlərə çağırmışıq və həmin o əxlaqsız hərəkətləri, alçalıcı hərəkətləri onlara qarşı etmişik. Onları görüşmək adı ilə Qanlı Göldəki evə gətirirdik. Sadiq gətirəndən sonra biz evə daxil olub, həmin şəxsə qarşı döymək, vurmaq əməllərini eləyirdik. Axırda isə pulunu, telefonunu alırdıq. Həmin şəxsi döyəndən sonra onu videoya çəkirdik və ona deyirdik, sən gəl polisə desən, sən bu videonu sosial şəbəkələrdə yayacaq. Qeyd olunan faktlarla bağlı Yasamal rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Dəstə üzvləri barəsində məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib. Bu şəxslərin əməllərindən zərər çəkən və hələ də polisə şikayət etməyən vətəndaşlar varsa, bu barədə Yasamal rayon polis idarəsinə, ərazi üzrə polis orqanlarına, həmçinin 102 xidməti zəng mərkəzinə və Nazirliyin sosial şəbəkələrdəki rəsmi hesablarına məlumat verə bilərlər.